Ayhan Seferzade. Fəhmi Muradbəyli çıxır. Şimdi 8 numaralı futbolcu golladı. Oyundan bağlı fikirlərini bildirməlisən, Fəzlənişən baş məhsəyə Əlis Məhmədov sözü verilir. Ondan sonra suallar zövrəsindən. Yenə də axşamız xeyir. Gərgin maraqlı oyun izlədi. Mən elə gəlir ki, həqiqə maraqlı alındı oyun. Böyük etkilərlə gəlmişdi oyuna. Yəni, Ruslan Cəfərovla Tural Qurbətovun olmamağı birinləri hiss olundu meydançada. Həqiqə təcrübə biraz çatışmırdı. Əsasən də bizim hücum xəttimizdə. Məcbur olduq müdafiəçi Zaman Mirzəzadənin yenə hücumda istifadə edir. Heyətimizdə rotasiya olmuşdu. 2-dən 17 yaşımız oynadı. Hər ikisində də razı qaldım. İstər İbrahim Qadirzadədən, istəyər Yusuf Həsənovdan. Yəni belə davam eləsə, inşallah onlar yerlərini bəlkə dəlir. Asif Mirilli xəstə idi. 3 gündür qızdırma içində idi. Günləri iynə ilə məydən sayı çıxmışdı. Hamısı bu amillər üst-üstə gəlsə, üstəlik də yorğunçuluq. Nəticədə axırda məğlub olduq. Bu qədər.